Tamamilə Şamaxıda yiyəsizlikdir. O qədər fakt sübutlar çəkib göndərəcəyəm ki. Burası bilirsən Şamaxıda yoxdur. Dərdi deyəcək adam yoxdur. Belə nətər deyim. Bir Allahın xatirinə sizdən xahişim budur ki, bunu efirə verin geçsin. Vətəndaş qalıb qurumlar arasında. Gedirəm icra hakimiyyətinə, deyir səni DOST xidməti işdən çıxarıb. DOST xidmətinə gedirəm, deyir səni icra hakimiyyəti işdən çıxarıb. Pensiyaya yaşıma 72 gün qalıb. Xəbəri olmadan məni işdən çıxartdılar. Qalmışam ortalıqda. Bunları Media TV Azmedia qrupuna Şamaxı rayon Quşlu kənd sakini Gülbabayev ağaya Gülbabaoğlu bildirib. Vətəndaşı təqdim edirik. Qarşı tərəfi dinləməyə hazırıq. Bu Cənab Prezident tərəfindən yaradılmış 2018-ci ilin oktyabr ayındakı Respublika üzrə bölgələrdə, o cümlədən Şamaxıda da yaradılmış DOST iş mərkəzi. 2018-ci ilin 19-cu ilin ilk aylarından mən 2025-ci il noyabr ayının 13-nə qədər mən bu Şamaxı DOST iş mərkəzində təmizlik işlərinə baxırıq. Yol kənarında bu işdə işləyirik. Və elə oldu ki, sentyabr ayının 15-də 2025-ci il, bu ildən söhbət gedir. Sentyabr ayının 15-də məni işdən azad elədilər. Gəldilər, daha doğrusu monitori keçirdilər. Bu gün müşahibə aldılar bizdən ki, iş başındayıq. Noyabr ayının 13-cü günü mən buradan işdə ola-ola, heç bir sənəd, sübut, əsas səbəb olmadan mən işdən azad edirlər. Buyurun, baxın. Mən təqaüdümə, Cənab Prezident, bunun bu haqda fərmanı var, dövlətin qayda qanunları var ki, təqaüd vaxtına 2 il qalmış, hətta ən azı 1 il qalmışları heç kəs işdən azad edə bilməz, qəbərdə bilməz. Cavan adam deyir ki, bu adam təqaüd vaxtıdır, bu təqaüdə çıxmağına. Mən də ki, noyabrın 13-dən növbəti 2026-cı il yanvar ayının 24-nə qədər 72-73 gün mən müddətim qalıb təqaüdə çıxmağıma. Baxın, görün, bunlarda insafı yoxdur. Bunların vicdanı da yoxdur. Bunların nə dediyidir? Kimi ilə prinsip aparır? Axı, bu dövlətin prezidenti var. Cənab Prezidentin fərmanının, sərəncamının onda burada bunlar hamısı necə baxmırlar? Laqeyd, soyuq, ögey münasibət bəsləyirlər. O cümlədən belə deyək ki, Şamaxıda tamamilə dərdüy deməyə bir dənə adam yoxdur. Kiməsə dərdüy deyəsən. Yaxşı, biz hara gedək? Biz neyiniyək? Kimə deyək? DOST iş mərkəzinə gedirsən, deyir Şamaxı çıxardıb. Şamaxıya gəlirsən, deyir DOST iş mərkəzi çıxardıb. Xahiş edirəm. Mən bugün üzümü tuturam. Bugünkü gündə ulu öndərimiz Allah rəhmət eləsin, rəhmətli Heydər babanın bugün anım günüdür. Mən üzümü tuturam bugün ölkə başçısı Cənab Prezident İlham Əliyevə, vitse-prezident hörmətli Mehriban xanım Əliyevəyə üz tuturam. Buyurun, baxın. 72 gün təqaüdə çıxmağına qalmış mən və mən kimi adamları, bu adamlar işdən azad edirlər. Özləri də deyirlər ki, gedin, hara deyirsiniz deyin. Ayın 10-u, bu dekabr ayının 10-unda mən bu işdən ötürü bizi Bakıda 8 sayılı mediasiyaya çağırdılar. Orada DOST iş mərkəzinin hüquqşünası var idi, mübariz. Mən ona dedim ki, mən sizlə görüşəcəyəm, qanun qarşısında. O mənə nə desə yaxşıdır. Ged əli ilə, inanın Allaha. Ged əlindən gələn 50 qaba çək. İstəyirsən o prezident, o da sən. Hara deyirsən deyil. Şamaxıda da həmçinin o cümlədən. Kimə dərdü deyəsən bilmirsən. Yaxşı, mən hara gedim? Kimə deyim? Mən bu Azərbaycan dövlətinin vətəndaşıyam. Bu vətənimdir mən. Bundan ötürü mən ölkə başçısına mən ümidvaram. Mən ölkə başçısına sığınıram. Qanunlarıma sığınıram. Mehriban xanım, şəxsən sizə sığınıram ki, bu haqda mən tam əminəm ki, lazımi tədbirlər görüləcək və mən ona görə də sizə üst tutub bu müraciəti sizə eləyirəm. Xahiş edirəm bu haqda mənə lazımi köməklər və mən kimi ayda elə olub ki, 36, 40, 15, 20 nəfər belə işdən çıxarırlar. Nədir? Adım qoyurlar ki, Cənab Prezident bunu dekabr ayının sonuna qədər ləğv eləyəcək. Bəs yaxşı, nə oldu? İndi dayanıb tək bir dənə bəla bizim tələmiz idi, bəla bizim beləmiz idi.